Herkese yeni bir vlogdan salamlar. Çox asla səslə danışmalıyım çünki evdəki hamı yatır. Yəni məni oyaq gördüyünüz ən tez saatlardan biri ola bilər. Saat bu şəkildə 7-yə işləyib və mən niyə bu vaxt oyağam, bu vaxt oyanmışam? Təbii ki, xeyr. Yatmamışam gecəni və çox peşmanam bu arada. Mən həmişə yatmıram və həmişə də peşman oluram. Əslində səhər imtahanım var 4 saat sonra falan. İmtahana bu arada biraz hazırlaşmışam, amma heç 50% hazırsanmı deyə sorsanız, yox yəni. Ona görə də saat 10:50-də olmasına baxmayaraq imtahanımın 9-da qrup yoldaşımla görüşəcəyik. Dərs oxuyub oradan imtahana gedəcəm və bu videonu çəkmə səbəbim nədir? Bu yay çox qəşəng videoların gələcəyini düşünürəm. İnşallah ki, istədiyim videoları istədiyim vaxt, istədiyim kimi çəksəm çox əylənəcəyik bu yay. Və bu da o vloqların ilkidir. Bu gün yay alış-verişinə gedəcəyim mama ilə bir yerdə və bu günümü sizin üçün vloqlamaq istədim. Çünki alış-veriş videolarını çox sevirsiniz. Nəysə, indi gedib bir şeylər yeyəcəm. Yulaf yeməyi planlaşdırıram. Çünki neçə vaxt ürəyim istəyir, amma günorta 2-də 3-də oyandığım üçün yeyə bilmirdim. İndi gəlib yulafımı hazırlayacağam, yeyəcəm. Sonra da hazırlaşıb artıq evdən çıxacağıq. İndi deyirəm ki, imtahanım çox yaxşı keçər. Bu son yazılı imtahanımdır. Bundan sonra son bir imtahanım qalmış olacaq. O da testdir. Testlərdən qorxmuram. Yəni ən azından 50 sualın 17-sini falan yaza bilirəm və həmin an bilirsiniz cavabınızı. Amma bunu yazırıq, bir həftəyə falan çıxır. O bir həftə ərzində yəni qorxudan ölürsüz. Əslində imtahan olub bitdiyi üçün adam biraz rahatlaşır. Necə verdiyi önəmi olmur. Amma o cavablar çıxandakı stres falan yəni yetərli olur. Üstəlik çox qorxduğum fənlərdən biridir. Gördüm ki, bayaq çox uyğum gəlir çimdim. Əslində mən çiməndən sonra mamam deyir cəmaət ayılmaq üçün çimir. Mən çiməndən sonra çox yuxum gəlir. Saçım o qədər qəşəngdir, ipək kimidir və o qədər çox uzanıb ki. Yenə videomuzda da bəzi sürprizlərim ola bilər. Nəysə demirəm, heç nə demirəm. O qədər parıldayır ki, yəni yağlı kimi görünür. 5 dəqiqə əvvəl qurutmuşam. Nəysə, indi gedək mətbəxə, özümüzə bir şeylər hazırlayaq, yeyək və hazırlaşaq. 3 qaşıq yulaf tökdüm bu şəkildə. Bir vlogumda səhər özümə yulaf hazırlamışam. Səhv eləmirəmsə idmana getdiyim dönəmlərdə idi, bir həftə. Onu paylaşandan sonra paylaşdığım harda bir 15 dəqiqə falan idi. Bunu mənə çağırıb otağına. Getmişəm şey deyir. Xədicə, o yulafı o qədər tökmürlər. 3-4 yemək qaşığı. Amma bu dəfə 3 yemək qaşığı narahat olmuruq. More energetic bir yulaf olsun deyə banan istifadə edəcəyik. Əslində ona görə deyil, prost bəhanəsi olsun. Yeməyimi hazırladım. Həyatımda ilk dəfə bu saatlarda oyaq bir insan olduğum üçün, hətta yayda və hava çox qəşəng idi. Balkonda yemək istədim. Sizə yeməyimi göstərim bu arada. Bol meyvəli belə bir yulafım var. Burada da kapuçinom var. Və kiloma baxıram bu arada. 3-cü bölümü az öncə yayınlanıb və təbii ki də baxmalıyam şu an. Dərsimi hazırlaşmamışam, imtahana hazır deyiləm, amma kinoya baxıram. Qəşəng bu arada, mən bu kinoya çox belə ön yarğı ilə başlamışdım, amma çox bəyəndim. Mən artıq hazırlaşmağa başlayıram, əynimi geymişəm, indi makiyajımızı eləyəcəyik. O qədər səhər tez duran bir insan deyiləm ki. Bayaq saat 7-yə qalmış oyaq olduğum üçün test story paylaşdım və saat oraya etiketlədimdə, yəni 6:50-dir və mən bu vaxt oyağam. Biraz belə bundan da vuracam. Bu ucu qurtarmaq üzrədir bu arada. Yəni yayın axırına qədər hər halda maksimum istifadə edə biləcəm. Sentyabrdan üçün təxmini 1 il falan gedir bu boyu. Bu arada bu boy üçün, yəni 1 il çox yaxşıdır. 3 millidir bu və bütün il istifadə eləmişəm. Mənim sol gözümə hər dəfə belə olur və tuş heç yaraşmır. Çox belə hörümçək ayağına oxşur sol gözümə tuş vurandan sonra. Mən 11-ci sinifin fevralında kipriklərimə laminasiya elətdirmişdim və ondan sonra bu hala düşdüm mənim sol kipriklərim. Laminasiya bu arada normalda baxım kimi falan da dəyərləndirirlər. Yəni ziyanlı bir şey deyil. Əksinə sən deyirlər ki, qaynaq kiprikləri tökür. Səsim biraz çox danışan kimi gedir, fikir verməyin. Laminasiya tökmür falan. Elədiyiniz yerində asılı bu arada. Mən ki, bilmirəm, laminasiyadan sonra çox tökülmüşdü. Ayda, saçım dəhşət yağlı görünür. Bayaq yumuşam və heç kim inandıra bilməzsiniz ki, mən bu saçı bayaq yumuşam. Buranda daha çox bəyənirəm. Bəlkə burum tez. Tez bilən saçımda burum gəlirəm. Bu arada hazırlaşdım. Evdən çıxdım. Sizə video çəkməyi unutdum. İndi imtahana gedirəm. Gəldiyi saçlarım axır ki. Minutlarımız var. Hərəmiz fərqli aldım. Qorxma, düşün. Hərəmiz fərqli aldım mənim. Sağ. Mən ayağıma qoyacam. Evdən çıxanda ayağıma plastir qoymuşdum. Ayaqqabım vurur deyə. Və plastir düşüb yola, yəni tapmıram. Yox, qulağımdakı necədir? Gəl qulağımdakı nə var? Qəşəng olmuşam. Niyə? Çünki həm cahil, həm də şey ola bilməzdim, eybəcər ola bilməzdim. Cəmiyyətlə oxumuşam, amma inşallah ki, düzələcək. Mən keçən şübhədən oxumuşam usta, hə. Təsibli mən xoşuma gəlir. O yəni, jəqotik elə bilərim. Başlamanızda. Çoxsan da mı? Qardaşım da yeri, öz dadına baxmaq istəyən də təkil verir. Herkese salamlar. Getdim girdim imtahana, dəhşət yaratdım. Yəni inşallah ki, kəsilmərəm. Çox böyük ümidlərlə kəsilməyəcəyim xəbərini gözləyirəm. Və indi mama ilə kafesetdə oturmuşuq.
daha doğrusu mən oturmuşam, onu mən göstərəm. Bir iki şey almışam, bir tişört almışam, onu evdə göstərəcəm. Bir də çoxdan bilmirəm, nə bulaşı var, sizə onu göstərəcəm. Ondan istəyirdim. Bir də onu almışam. Hələ ki bir mağazaya girdik, o Zara'ydı. Ondan sonra oturduq yeməyə, çünki acmışıq. Mama tənbihləmişəm ki, giyinirsən, kesinirsən, geçən bəzənirsən, gəlirsən, video çəkilir. Çünki mən nə vaxt mamanı çəksəm, mən yaxşı düşmürəm, mən bugün yaxşı deyiləm, qəşəng deyiləm falan eləyir. Ona görə bugün qəşəng giyindik, derib gəl. Ay da yalan. Ən doğal halin ya. Ən doğal halin. Ama imtahanım haqqında nə düşünürsən? Məncə. Mənə dedi ki, olub da, dedi, nə olur olsun da, qutardı. Elə demədi. Elə dedi bu arada. Dedim ki, yəni olub da keçib qutarıb kəsib də verəcəksən. Hə də şey deyil ki, mən hesab deyiləm. Aldığım budur bu arada. Mən bundan bir dəfə də istifadə etmişəm, amma çox getmir, yəni. Bir də blush da əslində, amma çox blushımsı da deyil, yəni. Highlighter fasonu daha çox. Highlighter, bronz qarışıq. Mən onsuz da rumiyanım çox tez olmuşduğu üçün. Yaxşıdır, görmürəm ki, heç nə. Bir fərq görürsən yanaqlarımda. Mən də görmürəm. Bronz tenində görünəcək də. İndi biraz tipim kayıbdır. 08 rəngidir bu arada. mən çəkirsən, dedim düzəldim biz. Ən doğal halımdır da. İnşallah səsimiz düşür bu arada. Kim fəxli düşür, nə düşür? Hə də aşağıdan çəkirsən. Gör etməyə fikir verirəm, necə düşür. Çünki sən özünü uzaqdan çəkirsən. Uzaqdan çəkmirəm. Popcorn salası. Bu mənim kritikalı sevir salatım. Vazgeçilməzim, ən sevdiyim. Və sonunda evdəyik. Yeməkdən sonra biraz da mağazalara baxdıq. Bir neçə parça daha aldım. Bu arada o qədər doluydu ki də bu gün mal. Endirim bugün başlamışdı və ona görə kabinlərdə falan çox vaxt keçirdim. Sizə video falan çəkə bilmədim orada. Həm də fikirləşdim ki, aldıqlarımı evdə rahat-rahat göstərərəm. Düzünə qalsa çox mağazaya girmədik. Sadəcə bir neçəsinə girdik. Zaten altına girdiksə demək olar ki, hərəsindən bir-iki alıb çıxmışıq. Çox bir şey də almamışam. Çünki bugün hələ alış-veriş günümüzün birinci günüdür. Əslində biz bütün işlərimizi bugün həll eləmək istəyirdik, amma 28-də də getmək istəyirdik. 28-i bugün çatdırmadığımız üçün gəlin həftəyə qaldı. Onu da sizlər üçün çəkəcəm təbii ki də. İlk öncə bunu əslində biraz mamanın zoruyla almışam. O qədər qəşəng idi ki və əyində çox qəşəng qalırdı. Bu şəkildə dondum. Çox qəşəng, həm rəngi çox qəşəngdir. Həm də materialını falan da çox bəyəndim. Bu şəkildə görünür və bayağı uzundur. Daha sonra bu şəkildə bir dəst almışam. Bu üstüdür və bu da altıdır. Yenə çox qəşəng bir ikilidir. Bunun korичневisində mama alıbdı. İkimiz dəst olaraq giyinərik bu şəkildədir. Sonra belə bir tişört almışam. Bu biraz çox şey gələ bilər, çox basicdir də, yəni və mən normalda bu rəngi çox sevmirəm. Amma şortika falan çox yaraşacaq bir parçadır. Belə bir şortik daha almışam. Bu da çox qəşəngdir bu arada. Ağla göyün uyumunu mən dəhşət çox sevirəm. Qırağındakı naxışları falan çox qəşəng görünür məncə. Və geyimlərdən son olaraq belə bir şey almışam. Keçənki vloqlarımı izləyənlər bilər ki, mənim eyni bu desəndə bir yubkam var. Hətta şəklini buralara bir yerə qoyaram. Mən onda dəstini görməmişdim, amma bugün gördüm və çox bəyəndim. Məncə yubkası ilə falan çox qəşəng görünür. Bu şəkildə tərliklərimiz var. Yayın olmazsa olmazı. Turkuaz rəngidir və buraları zərlidir. Mən zərli şeyləri çox sevirəm. Və son məhsulumuz belə bir klaç kimi bir çanta almışam. Bu şəkildədir. Sadəcə etiketini açmamışam. Bu da bu şəkildədir. Mən fikirləşirəm ki, otelin içində bütün gün dolanırıq və böyük sumkalara ehtiyac yoxdur. Məsələn, götür direkt bunu, çıx içinə gün kremi falan. Çox qəşəngdir. Bunu çox bəyəndim. Rəngini falan da çox bəyəndim və bu da zərlidir. Zərli şeylərə bayılıram. Hələ ki bugünkü alış-verişimizdən olanlar bu qədər idi. Digər alış-verişim üçün də bir neçə parça var ağlımdakı. Onlara baxmaq istəyirəm. İnşallah onları da sizin üçün çəkəcəm. Bu arada keçən vloqda sizə bu məhsulu göstərmişdim. O qədər bəyəndim ki, qoluma vurmuşdum və yəni həqiqətən də qalıcılığı mükəmməldir. Qoxusu da mükəmməldir. Bronz tenə daha çox yaraşacağını düşünürəm. Və son olaraq, son deyə bayaqdan qurtarmır, Fenty'nin bu glossu. Mən bu arada normalda özüm alsam bu renk bir gloss almaram özümə. Çünki çox iddialı bir rəngdir və mən adətən korичневый tonlarda istifadə edirəm dodaq boyalarımı. Bunu mənə mama dünən alıb. İmtahanlarımı vermə münasibəti ilə. İndi bunu sizlə yoxlamaq istəyirəm. Mənə görə şu an yaraşmır mənə, amma bəlkə bir bronzlaşandan sonra bronz bir tenin daha qəşəng yaraşa bilər, amma rəng olaraq o qədər qəşəngdir ki, həqiqətən də yəni çox qəşəngdir və yansımaları, rəngi, hərəsi başqa-başqa mükəmməldir. Mən bu arada bütün dodaq karandaşlarım korичневыйdir və buna nə rəng gedər bilmirəm, amma indi random bir rəng seçəcəm. Yenə korичневый vurdum, gəldim. İndi içinə bunu vuracağıq. Çox qəşəng. Bir rəngə baxın. Mükəmməldir. Bu arada dozunda vuranda məncə qəşəng olur.
yay rəngidə, yəni yayda da qəhvəyi tonlarda istifadə eləmə bir zəhmət. Alışverişim bu qədər idi hələ ki. İkinci alışveriş günümüzdə görüşənədək sağ olun. Hər kəsə yeni bir gündən salamlar. Bugün alışverişimin artıq ikinci və son günü idi, amma bu gün sizə çəkə bilmədim. Bugün başımın dəhşət qarışıq olduğu günlərdən biri idi. Səhər imtahanım var idi. Artıq son imtahanımı da verdim və qurtuldum. Artıq tam olaraq bir ikinci kurs tələbəsiyəm. Vaxt o qədər tez keçdi ki, yəni dəhşətli dərəcədə sürətli idi. İl necə bitdi inanın anlamadım. Hər nəysə bu videoda bu şəkildə söhbətləri çox eləmək istəmirəm, çünki bu videonun əsas məqsədi alışverişimi sizə göstərməkdir. İmtahandan çıxdım, sonra mama ilə görüşdük. Bugün 28-də olduğumuz üçün və 28 o qədər dolu idi ki, yəni çox kalabalıq idi. Və ona görə də orada sizə video çəkə bilmədim. Zaten mağazalardan çox bir şey baxmadıq. Sadəcə ağlımda almaq istədiyim bir iki şey var idi. Elə girdim, onları aldım və çıxdım. Sizə aldıqlarımı göstərmək istəyirəm. İlk öncə əlimə belə bir şey gəldi. Bu çimərlik ayaqqabısı kimi bir şeydir. Bunu niyə aldıq? Çünki gedəcəyimiz yerdə dəniz belə aşırı daşlı falan imiş və insan ayağını cidden də kəsəcək qədər incidirmiş. Ona görə də belə bir şeylər almışıq. Əslində çox bəyənmədim rəngini falan, amma yəni əlimizdə olan buydu və fikirləşdim ki, zaten dənizdə dəyən kimi görəcək ki, ona görə bunları almışam. Akvaparkda da çox işimizə yaraya bilər, çünki tərliklə gəzməyi xoşlayıram. Yəni ayaq yalın qəti gəzə bilmirəm, amma akvaparka çıxanda da tərliklərimi soymalı oluruq. Bunları amma giyinsək rahat-rahat. Daha sonra bu şəkildə ağ bir şortik almışam. Materialı da çox qəşəng, belə nazik, efil-efildir. Daha sonra bu şəkildə tərliklərimiz var. Bu rozos da vardı, amma fikirləşdim ki, bu rəng daha hər şeylə gedər və zaten keçən dəfə aldığımda turkuaz rəngi idi və iki qarışıq rəng almaq istəmədim. Dedim ən azından biri sadə olsun. Üstündə də bu şəkildə balıq qulaqları var. Çox bəyənərək almışam. Bu arada üstümdəki kofta və altımdakı şortiki də bugün almışam. Kupalnikin falan üstündə belə bol koftalar çox yaxşı gedir. Eyni şəkildə altımdakı şortik mənim hər yay 2-3 ədəd alıb bütün qışı belə geyindiyim şortiklərdir. Çox rahatlar, çox bəyənirəm. Bu şəkildə bir sep almışam. Bu çox qəşəngdir. Belə qızıl seplə falan da çox qəşəng gedir. Buna uyğun belə də bir hal-hal almışam. İkisi eynidir dəst olaraq. Mən bir hal-halım da var. Keçən vlogda göstərmişdim. Eyni rəngdədir, turkuazımızda, amma qızıl rəngdədir. Üstündə sadəcə turkuaz bir aksesuar kimi bir şey var. Bir dənə də belə bir halqa sırğa almışam. Əslində bu halqalar mənə görə biraz çox böyükdür, amma həm halqa sırğaları çox xoş. Yayda da taxmağı ekstra sevdiyim üçün bu şəkildə almaq istədim. Əslində yaya mən belə böyük sırğalar xoşlayıram, göstərə bilmədim. Çox qəşəngdir məncə. Və bir neçə kosmetik şeylər almışam. Haydi özüm haydi. İlk öncə belə bir sponcumuz var. Bunun yumşaqlığına baxmaq istəyirəm, çünki çox sərt sponc olanda mən istifadə edə bilmirəm. Bayağı yumşaqdır və bu kəsimi də çox bəyənirəm mən. Harasa aparanda əslində mən qablı süngərlər xoşlayıram. Amma zaten evdə köhnə sponcumdan olan bir qabım olduğu üçün qablı tərcih etmədim bu dəfə. Mən bunu almışdım keçən dəfə, Olivia'dan almışdım, səhv eləmirəmsə. Onun qırmızısı da var idi məndə. Ən sonunda bu rəngini almışdım. Bundan əvvəlki aldığım çox qəribə iyi gəlirdi üstündən və yəni bilmirəm, çox az istifadə eləmişdim. 1-2 həftə sadəcə. 2 həftə sonra yenə yenisini aldım ki, bu firmanın süngərlərini mən çox bəyənirəm. Fırçaları da çox qəşəngdir. Eyni şey onda da başıma gəldi. Sonra mama dedi ki, sən dedi onu isladırsan, sonra da bu bağlı qaba qoyursan, altı havalandırmalı olmasına baxmayaraq, demək ki, qəribə bir şəkildə nəmişliyi iyi gəlir. Üstəlik son aldığımın üstündə bilmirəm görünür ya yox indi. Kif kimi qara nöqtələr var idi. Ona görə bunu üzümə vura bilməyəcəyim üçün getdim təzəsini aldım. Daha sonra Şiqləmdən belə bir likid kontur almışam. Mən ümumiyyətlə toz şəklində olan konturlardan heç vaxt istifadə eləməmişəm, bronzerdən daha doğrusu. Çünki istifadə eləyə bilmirəm, mənim üzümdə kir kimi qalır onlar. Stick kontur istifadə edirdim, onda son aralarda rəngini bəyənmirdim. Bilmirəm, çox açıq gəldi mənə görə. Bu rəng almışam, baxmadan almışdım. Biraz çox belə çimento nə idi bizdə? Beton deyəsən. Nəysə o beton rəngi kimi bir rəngdir. Biraz çox soyuq tondadır. Amma indi yoxlamaq istəyirəm. Üzümün makyajı onsuz da gedibdi. Belə 3 pıt qoydum. Ümid edirəm ki, bura eləyirlər də. O qədər xəbərim yoxdur ki də, yəni bunun necə istifadə olunduğunu. Gicgahıma qədər çıxartmışam. Düzgün yerə istifadə eləsəz qəşəngdir bu arada. Yəni mən istifadə eləməyi bilmirəm, amma inşallah öyrənəcəm. Bəyəndim. Daha sonra Notun bu şəkildə bir rumyanasını almışam. Mən normal Notdan çox bir şey almıram. Bir dənə Tananisini alıb onu çox bəyənmişdim. Mama da bu arada Notun maskarasını çox bəyənir, bilmirəm. Deyəsən irəliləyibdi Not. Bu il dəbdə olan o narıncı rozlu qarışıq bir rəng var. Tam o rəngdir. Üstəlik niyə sırf bu rəngini almışam? Çünki sadəcə bu rəng olan rumyanada parıltılar var idi. Əlimə vuracam. O qədər qəşəngdir ki, rəngi də, parıltısı da göstərmək istəyirəm. Və yəni bu bayağı gedər deyə düşünürəm. Bunu da üzümdə yoxlamaq istəyirəm. Rəngi də çox qəşəngdir bu arada. Bu işıqda çox bilinmir. Bu şəkildə bilmirəm nə qədər görürsünüzsə, parıltısı da qəşəngdir. Və son olaraq Golden Rose'un bu şəkildə bir sabitləmə spreyini almışam. Mənim sabitləmə spreyinə uzun müddətli ehtiyacım var idi. Bunu da görmüşkən almaq istədim.
Və qısa bir aradan sonra davam edirik. Kameramın zayıflıqası bitdiyi üçün bir 5-10 dəqiqəlik fasilə verməli oldum. Bu arada 28 mal Alinino idi, səhv eləmirəmsə. Kitab sərgisi var idi, endirimli kitablar idi. Oradan özümə bu kitabı almışam. Mən bunu uzun müddətli görürdüm və oxuma listemdə var idi. Bu arada mən arxada yəni bu qədər kitab var və onlardan o qədər azını oxumuşam ki, ortadakılar uşaq ədəbiyyatı və onların hamısını oxumuşam. Qıraqlardakiləri bitirmək istəyirəm. Hər dəfə də endirim olduqca təzə kitab alıram, sonra peşman oluram ki, niyə aldım? Evdəkiləri hələ oxuyacaqdım falan. Ən son gecə yarısı kütüphanəsini oxuyurdum. Mən 120 səhifə falan oxudum, səhv eləmirəmsə, bəlkə də biraz daha çox və son 150 səhifəm qalmasına baxmayaraq mən o kitabı oxuya bilmirəm. Bilmirəm, əslində maraqlı kitabdır. Biraz spoiler verəcəm bu hissədə, çünki bilmirəm necə fikrimi izah eləyim. Qızın sadəcə getmək istədiyi yerlər var. Məsələn, ayda bunu kəşf eləyərdim deyir və gedir onu kəşf eləyərdim dediyi şəkildə eləməyə. Amma sonra ən yaxşı variantın əslində onun seçdiyi variant olduğundan çıxır. Yəni birində atası ölür, birində gedir dostu ölür, birində anası tamamilə başqa şəkildə ölmüş olur falan və yəni buradan bunu başa düşürük ki, nəyi seçmisənsə, nəyi yaşayırsansa, sənin üçün ən yaxşı olandır, ən düzgün olandır və başqa şeyləri də seçsəydin, indi məmnun olduğun şeylər, indi məmnun olmadığın şeylər bəlkə də orada daha yaxşı olacaqdı. Amma indi məmnun qaldığın şeylər də orada daha betər şəkildə olacaq. Bəlkə də fikrimi izah eləyə bilmədim, amma belə bir qarışıq bir kitabdır əslində. Maraqlı kitabdır, amma 300 səhifə getmir. Yəni 300 səhifə sadəcə qızın ora getdim, onu elədim, bura getdim, bunu elədim deməyinə mənə maraqlı gəlmir şəxsən. Yəni birazını oxumuşam, yarısını falan oxumuşam təxmini və artıq yetərlidir də, yəni. Amma yenə də oxumağa çalışacağam. Ara-ara 5-10 səhifə, 5-10 səhifə bitirərəm deyə düşünürəm. Mən ümumiyyətlə hansısa bir kitab oxuya bilməyəndə araya kitablar qatıram. Məsələn, Dorian Gray'in portreti çox qalın bir kitab idi mənə görə. Çünki uzun müddətli kitab oxumamışdım və bu il başlamışam yenidən kitab oxumağa. Və yəni mənə görə qalın idi. 300 neçə səhifə idi, paçı 400 səhifə idi. Gördüm ki, oxuya bilmirəm. Məsələn, 170-də falan qalmışdım, yoxsa bilmirəm 190-da. Onu saxladım. Arada neçə dənə kitab oxudum. Stefan Zweig'in Korku kitabını oxudum. Tolstoydan İnsan nə ilə yaşar oxudum. Çexovun 6-cı Koğuş kitabını falan oxudum. Səhv eləmirəmsə elə bunlar idi və bu üç kitabı oxuyandan sonra yenidən Dorian Gray'ə qayıtdım. Çünki arada bir oxumama sürəci olur, amma onu çox da uzatmaq istəmirəm. Çünki kitabı unutmaq da istəmirəm. Bu qədər oxumsan, heç olmasa sonlandır o kitabı, sonra təzədən niyə oxuyasan deyə düşünürəm mən daha çox. Nəysə, indi də çoxdan da maraqlı olan bu kitabı görmüşkən almaq istədim. 5 manat idi, amma endirimlə 4-nə qədər düşmüşdü. Əslində çox böyük bir endirim yox idi, amma görmüşkən almaq istədim. Və son o mükəmməl star parçanı sizə göstərmək istəyirəm. Çox qəşəng. O qədər qəşəng bir rəngi var ki, bu arada altının şort olma detayı mükəmməldir. Arxası da bu şəkildədir. Çox qəşəngdir. Belə detaylı göstərməyi də çox istəmirəm. Orada geyinib, qəşəng bəzənib sizə gözəl videolar, postlar yükləyəcəm. Orada zaten görmüş olacaqsınız. Amma bacardığım qədər göstərdim. Bu arada çox qəşəng bir paltardır. Dəhşət bəyəndim. Belə tam məsələn gördüm. Sırada durmuşdum kabin sırasında, başqa bir şey yoxlayırdım. Bayaq aldığım şortiki yoxlayırdım. Birdən gördüm, mama etdim ki, mama o da ondan get bir dənə gətir baxım da. Girdim və şortikdən çox bunu bəyəndim. O qədər ürəyimcə oldu ki, görən kimi dedim ki, bunu alırıq, bunu 100% alırıq. Ümid edirəm ki, aldıqlarımı bəyənmişsinizdir. Bu video əslində bu qədər idi. 2 günümü yay alış-verişi üçün xərcləmişdim və bunu sizin üçün çəkmək istədim. Bugün çox da sizə alış-verişimi çəkə bilməsəm də aldıqlarımı çəkib göstərdim. Ümid edirəm ki, sizə də yay üçün fikir olmuşdur. Və bir videonun daha sonuna gəldik. Aldığım şeylər arasında ən favori parçanızı yorumlara yazmağı unutmayın. Kanalıma abunə olub videolarımı bəyənməyi və paylaşmağı unutmayın. Mənə dəstək olsanız çox sevinərəm. Bir sonraki videoda görüşənədək sağ olun.